Dövlət Statistika Komitəsi 2021-ci ilin yanvar ayına olan istehlak qiymətləri indeksi barədə məlumat yayıb. 2021-ci ilin yanvar ayında 2020-ci ilin yanvar ayına nisbətən istehlak qiymətləri indeksi 103,3%, o cümlədən ərzaq məhsulları, içkilər və tütün məmulatları üzrə 104,6%, qeyri-ərzaq məhsulları üzrə 103,5%, əhaliyə göstərilmiş ödənişli xidmətlər üzrə 101,3% təşkil edib. 2021-ci ilin yanvar ayında istehlak qiymətləri indeksi əvvəlki aya nisbətən 101,2% təşkil etmişdi. 2021-ci ilin yanvar ayında ərzaq məhsulları, içkilər və tütün məmulatları üzrə istehlak qiymətləri indeksi əvvəlki aya nisbətən 101,4% təşkil edib.